Noyabrın 11-i səhər saat 7-də Rusiyanın Ryazan vilayətində Rybnoye-Diagilevo dəmir yolu xəttində 19 vagondan ibarət qatar yoldan çıxaraq aşıb. Bu barədə Rusiya mətbuatı məlumat yayıb. Məlumata görə hadisəyə səbəb yolda baş verən partlayış olub. Partlayış lokomotiv vagonun qarşısında baş verib. Nəticədə mineral gübrə daşıyan vagonlar aşıb. Maşinist köməkçisi yaralanıb. Rəsmi qurumlar hadisənin kənar müdaxilə nəticəsində baş verdiyini və araşdırma aparıldığını deyib. Dəmir yolu xəttində hərəkət artıq bərpa edilib. Hadisənin kimlər tərəfindən törədildiyinə dair isə məlumat yoxdur. Rusiya Telegram kanallarının yaydığı məlumata görə polis təşkilatçıları axtarır. Ərazidə istehkamçılar çalışır.